Salam dəyərli izləyicilərimiz, bugünkü maşınımız Chevrolet Cruze-dur. Maşınımız 2005 1.4 turbodur. Maşınımızda heç bir problem yoxdur. Maşın tam ideal vəziyyətdədir. Maşın hər şeyi zavodskoydur. Gördüyünüz kimi. Maşından əlavə maşının diskləri, təkəri özünə məxsusdur, yəni ideal vəziyyətdədir. Maşının içində monitor, kondisioner, salon vəziyyətdədir. Gördüyünüz kimi hamısı işlək vəziyyətdədir. Bütün texniki vasitələr işlək vəziyyətdədir. Ondan əlavə maşının altdan isitməsi, bir çox funksiyaları işlək vəziyyətdədir. Gördüyünüz kimi motorun vəziyyəti göz qabağındadır. Maşınımızın ümumi görünüşü bu şəkildədir. Maşınımızın kilometrajı 180 mindir dediklərinə görə. Dəri salon vurğuladıq. Motor və korobka ideal vəziyyətdədir. Nağd alıcılara endirimlər olacaqdır. Daha ətraflı məlumat üçün aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlayarsınız.